Mən inanıram ki, heç bir uşaq və gənc qarşısı alına biləcək xəstəlikdən ölməməlidir. Savadsızlıq heç kimin sağalma məsələsi barəsində məlumatlandırılmasına əngəl olmamalıdır. Qeyri-peşəkar tibbi xidmət ana ölümlərinin sayının artmasına səbəb olmamalıdır. Hər kəsin sağlam həyat tərzi sürmək və qidalanmaq hüququ olmalıdır. Gender ayrı seçkiliyi heç bir qızın dünyaya gəlməsinə mane olmamalıdır. Qadın sağlamlığına mənfi təsir edən adət-ənənələr, məsələn, erkən nikahlar aradan qaldırılmalıdır. Heç bir amil cinsi yolla keçən xəstəliklərin yayılmasına səbəb olmamalıdır. Qızların təhsil almaları, onların gələcəkdə bilikli ana olmalarına və səhiyyə barədə məlumatlı olmalarına xidmət edəcəkdir. Ucqar nöqtələrdə məskunlaşanlar üçün ən yaxın tibb məntəqəsinə qədər məsafə onlarla kilometrlərlə ölçülməməlidir. Bunun üçün həssas qruplardan olan uşaqların, gənclərin və valideynlərin mövcud keyfiyyətli peyvəndlər barəsində məlumatlarının artırılmasına və peyvəndlərin əl çatan olmasına çalışmalıyıq. Səhiyyə barəsində məlumatların bütün mövcud kommunikasiya vasitələrində yer almasına çalışmalıyıq. Tibb personalının biliklərinin müasir standartlara cavab verməsi üçün onları davamlı təhsilə təşviq etməliyik. Nəticədə qidamıza və gündəlik həyatımıza mənfi təsir göstərən ətraf mühitin çirklənməsinə qarşı çıxmalıyıq. Qadınların cəmiyyətdəki rolunu danmamalıyıq və onların cəmiyyətin rifahı üçün verdikləri töhfələri qeyd etməliyik. Reproduksiya sağlamlığı haqqında maarifləndirmə işlərini intensivləşdirməliyik və erkən nikahların qadın sağlamlığına vurduğu ziyanı dərk etməliyik. Qoruyucu vasitələrdən istifadə haqqında məlumatları daha geniş təbliğ etmək lazımdır. Qızları təhsildən çəkindirməməliyik və təhsilli ananın gələcəkdə evladının inkişafı üçün daha çox resurslara malik olduğunu etiraf etməliyik. Gənc tibb mütəxəssislərinin regionlarda işləmələri üçün şərait yaradılmasını dəstəkləməliyik.